Artıq yarım əsrdir ki, Las-Vegasda keçirilən istehlakçı elektronikası sərgisi yeni cihazların əsas təqdimat məkanı hesab edilir. Tədbirin təşkilatçısı ABŞ-ın İstehlakçı Texnologiyaları Assosiasiyasıdır. Bu quruma daxil olan şirkətlərin illik dövriyyəsi 400 milyard dollar həcmində qiymətləndirilir. Məlumatların qəbul edilməsi və əyləncə cihazları ənənəvi olaraq sərginin aparıcı stendlərini tutur. Bu ilin əsas hitlərindən biri LG şirkətinin yığılan televizorudur. Cənubi Koreya şirkətinin ABŞ nümayəndəsi Bob Lawton sözlərinə görə 65 düymluq və 4K rezolusiyalı cihazın yaradıcıları televizor dizaynında bir inqilaba imza atıblar. Daha öncə biz televizoru pəncərənin önündə və ya otağın mərkəzində yerləşdirə bilmirdik. İndi isə buyurun. Televizor yığılaraq qutuya yerləşir və pəncərənin önünü bağlamır. Filmə və ya verilişə baxanda isə o qutudan çıxır. Musiqi dinləmək, şəkillərə baxmaq, vaxtı və hava proqnozunu bilmək istəyəndə də televizor qismən açıla bilər. Yəni ki, cihaz sizin həyat tərzinizə uyğunlaşır. Sərginin demək olar ki, hər bir nöqtəsində robotlar var. Burada tenis oynaya biləcəyiniz androidlərə və şəxs köməkçilərə də rast gəlmək olar. VX Fly adlı Çin şirkəti isə uşaqlara üzməyə öyrədən elektron cihaz təqdim edir. Valideynlər bu cihaz üçün 199 dollar ödəməli olacaqlar. Bu ağıllı çamadan isə hava limanında və ya vağzalda sahibini izləyəcək. Robotlaşdırılmış bilək də amputasiya yaşamış insanın əlini əvəz edə bilər. Sərgi bir həftə davam edəcək.